Qarabağ müharibəsi başa çatandan sonra azad olunan ərazilərin minalardan təmizlənməsi başlıca meyara çevrilib. Azərbaycan dövləti bu istiqamətdə bütün gücünü səfərbər etsə də, sözsüz ki, minalanmış ərazilərin xəritəsinin verilməməsi prosesi bir qədər də ləngidir. İstisna deyil ki, Ermənistanın sözü gedən məkirli adımın arxasında bölgənin təmizlənməsinin qarşısını almaq, azərbaycanlıların evlərinə qayıdışını maksimum uzatmaq və daha çox insan təlafatına bahis olmaq dayanır. Həmin ərazilərdə addım başı minaların olması məsələsi artıq həmin regionda sülhü istisna edir. Həmin regionda sülh məramlı missiyasını öz üzərinə götürmüş Rusiya dövlətindən də biz prinsipial mövqe gözlürük. Rusiya dövlətinin özünün də maraqlarına ziddir. İlk öncə onların oradakı o sülh məramlı missiyasına mani olur ciddi şəkildə və eyni zamanda bir müddət öncə Rusiya hərbçilərindən də orada yaralananlar oldu ki, mina partlaması nəticəsində bu onların o sülh məramlı missiyasını həyata keçirən hərbçilər üçün də ciddi təhdid daşıyan bir faktordur. Düşünürəm, Rusiya dövləti bu məsələdə də öz prinsipial mövqeyini ortaya qoyarsa və Ermənistanın idarə edən şəxslərdən həmin o xəritələrinin Azərbaycana təqdim olunması ilə bağlı onlara real təzir və təsir göstərərsə, bu məsələdə uğur əldə etmək olar. Təəssüfləndirici məqam isə ondan ibarətdir ki, təcavüzkarla təcavüzə məruz qalan arasında fərqin qoyulmaması səbəbindən bugünkü hadisələr baş verir. Kəlbəcər rayonunun Suzluq kəndinə gedən yolda ölkəmizə məxsus avtobusun tank əleyhinə minaya düşərək partlaması və iki media mənsubu eləcə də rayon icra hakimiyyətinin nümayəndəsinin həlak olması, 4 nəfərin isə yaralanması ilə nəticələnən məlum hadisə beynəlxalq hüquqda insanlıq əleyhinə cinayət hesab edilir. Ermənistana kifayət qədər dur deyən yoxdur. Ermənistanı kifayət qədər beynəlxalq hüququ pozduğuna görə cəzalandırmaq istəyənlər yoxdur və Ermənistanın havadarları buna göz yumduqsa, onun bu cinayət əməlinə göz yumduqsa, onlar daha da azğınlaşırlar. Və qeyd edeyim ki, bizim jurnalist dostlarımızın həlak olması təkcə adizə bir terror aktı deyil, həm də jurnalistikaya qarşı bir təxribatdır və ümumilikdə beynəlxalq hüquqa qarşı bir zorakılıq. Və yeri gəlmişkən qeyd edeyim ki, Avropa İnsan Hüquqları Konvensiyasının 2 və 8-ci maddələrinin tələblərini Ermənistan bu hərəkətləri ilə pozur. Eyni zamanda bu konvensiyaya əlavə edilmiş 1 saylı protokolun 1-ci maddəsini, 4 saylı protokolun isə 2-ci və 4-cü maddələrini pozmaqla beynəlxalq hüququn normalarını pozmuş olurlar. Sözü gedən mina terroruna dünya ictimaiyyəti tərəfindən verilən reaksiyalara nəzər salsaq aydın olar ki, Azərbaycan tərəfinin ATƏT-in Minsk qrupu ölkələri və müxtəlif beynəlxalq təşkilatlara mina xəritələrinin verilməsi məsələsində Ermənistanın təzyiq göstərməsi ilə bağlı çağırışları heç bir nəticə vermədi. Bu qəbildən olan hadisələri pisləyən və xəritələrin verilməsinin tərəfdarı olduğunu bildirən yeganə qurum isə hələ ki UNESCO-dur. Digər tərəfdən mənfur düşmənin torpaqlarımıza tank əleyhinə minalar döşəməsi və xəritələri təhvil verməkdən boyun qaçırması məsələsinin beynəlxalq təşkilatlar tərəfindən ədalətli qiymətləndirilməməsi onların cəzasız qalmasına səbəb olur desək daha doğru olar. Ortada herhangi bir cinayet söz konusu olmadığı halde Azərbaycan uluslararası hukuktan kaynaklı hakkını aradığından dolayı sesini çıkartan AGİT Minsk grubunun eş başkanları, Fransa, Avrupa Birliği gibi ülkeler maalesef 10 Kasım ateşkes Ermenistan'ın teslim olma anlaşmasından sonra 27 vatandaşımızın şehit olmasına bugüne kadar ne uluslararası kuruluşlar, ne devletler, ne de en son patlayıştan sonra şehit olan gazeteci kardeşlerimizin meslek grubundan olan uluslararası basın kuruluşlardan bir tepki gelmemiştir. Bu da Batı'nın ikiyüzlülüğünün, çifte standardının ve sadece hukuku ve hakkı kendi menfaatleri olduğu zaman seslendirdiğinin de bir göstergesidir. Nəticə etibarilə işğaldan azad olunan ərazilərdə basdırılmış minaların xəritəsinin təqdim edilməməsi Ermənistanın terrorçu və işğalçı dövlət olduğunu bir daha sübuta yedirir. Bu, həmçinin onu göstərir ki, adı çəkilən ölkə öz çirkin niyyətlərindən əl çəkmək istəmir.